Hörmətli tamaşaçılar, Universitet Televiziyasının xəbərlər proqramı efirdədir. Akademik Zərifə xanım Əliyevanın anadan olmasının 96 illiyinə həsr olunmuş elmi konferans keçirilib. Konferansı giriş sözü ilə açan Universitetin rektoru, Azərbaycan Milli Elmlər Akademiyasının müxbir üzvü Salim Məhərəmov tibb elminin inkişafına mühüm töhfələri, oftalmologiyanın aktual problemlərinə dair sambalı tədqiqatları ilə nəinki keçmiş SSR-də, eləcə də dünyada böyük şöhrət qazanan Akademik Zərfə xanım Əliyeva haqda məlumat verib. Qeyd edilib ki, unudulmaz alim, təbib və müəllimin elmi pedagoji və praktik fəaliyyəti Azərbaycanda oftalmologiya elminin inkişafına, həkimlərin yeni nəslinin yetişməsinə önəmli kömək göstərir. Ölkədə bir sıra göz xəstəliklərinin qarşısının alınmasında təsirli rol oynayıb. Akademik Zərfə Əliyevanın Həyat və Elmi Fəaliyyəti adlı çıxışında Ümumi Təbabət və Gigiyena Kafedrasının baş müəllimi Güllü Səfərova istedadlı alim, bacarıqlı adam, qağırçeş və sevimli qadın, mehriban ana olan Zərfə Əliyevanın həyatı və fəaliyyəti haqda geniş məlumat verib. Vurğulanıb ki, ümummilli lider Heydər Əliyevin sevimli ömür gün yoldaşı Zərfə xanım həm də Prezident İlham Əliyevi böyüdüb, tərbiyələndirmiş, böyük ana, xalqın dərin hörmət bəslədiyi ictimai xadim olub. Alimin 12 monoqrafiya, dərslik və dərs vəsaitinin, 150-yə yaxın elmi işin, bir ixtira və 12 səmərələşdirici təklifin müəllifi olması da diqqətə çatdırılıb. Ən geniş yayılmış göz xəstəlikləri sırasında olan katarakta haqda danışan oftalmologiya ixtisası üzrə müəllim Rəhmiyyə Əliyeva bu xəstəliyin göz billurunun şəffaflığının pozulması nəticəsində meydana gəldiyini diqqətə çatdırıb. Oftalmologiya ixtisası üzrə 1-ci kurs həkim rezident Aynur Əliyeva günəşin gözlərə zərərli təsiri və müdafiə yollarından ətraflı bəhs edib. Qeyd edilib ki, gözləri günəşin zərərli şüalarından qorumaq üçün ancaq müvafiq günəynəklərindən istifadə etmək olar. Sonda Yeni Azərbaycan Partiyası sıralarına yeni daxil edilmiş tələbələrə üzvlük vəsiqələri təqdim edilib. Səadət Əliyeva, Nərmin Rəhimova, Akşin Məhərrəmov, UTV Xəbər. Ali Təhsil Ocağında Naxçıvan Muxtar Respublikasının Mədəniyyət Nazirliyinin müşavirədən irəli gələn məsələlərə dair yığıncağı olub. Naxçıvan Dövlət Universitetindən keçirilən görüşdə Nazirliyin əməkdaşları, Muxtar Respublikada fəaliyyət göstərən muzey rəhbərləri, teatr xadimləri, Naxçıvan Müəllimlər İnstitutunun bir qrup müəllim və tələbələri iştirak ediblər. Tədbirdə giriş sözü ilə çıxış edən universitetin rektoru, Azərbaycan Milli Elmlər Akademiyasının müxbir üzvü Salim Məhərəmov bildirib ki, qeyd olunan sərəncamlar kadr hazırlığına maisir yanaşma və vətəndaşın cəmiyyətə hər tərəfli inteqrasiyasını təmin edir. Ali Məclisi sədrinin sərəncamının icrası ilə bağlı görülmüş işlər və qarşıda duran vəzifələr barədə çıxışında Naxçıvan Muxtar Respublikasının Mədəniyyət Naziri Natəvan Qədimova qeyd edib ki, Ali Məclisi sədrinin verdiyi sərəncamın icrası məqsədi ilə 2015-ci ildən başlayaraq hər tədris ilində nazirlikdə tədbirlər planı təsdiq edilib. Nazirliyin iştirakı ilə Muxtar Respublikada fəaliyyət göstərən ali və orta ixtisas təhsili müəllimləri ilə görüşlər keçirilib. Tədbirlər planına uyğun olaraq Naxçıvan Dövlət Universitetinin muzeyşünaslıq arxiv işi və tarixi abidələrin qorunması ixtisası, kitabxanaslıq və informasiya, həmçinin Naxçıvan Müəllimlər İnstitutunun, Naxçıvan Universitetinin tələbləri üçün kollektiv görüşlər, açıq dərslər, dəyirmi masalar, kitab müzakirələri, mühazirələr, ustad dərsləri, konferanslar, tarixi abidələrə ekskursiyalar təşkil olunub, filmlər nümayiş etdirilib. Ali Məclis sədrinin 3 aprel 2019-cu il tarixli sərəncamının və 15 aprel 2019-cu il tarixdə keçirilən müşavirədə verilmiş tapşırıqların icrası ilə əlaqədar olaraq artıq nazirlik təkibində ekspert qrupu formalaşdırılıb. Müxtəlif fənlər üzrə mütəxəssislər dəvət edilib. Yeni sərəncam əsasən 21 ixtisas nazirliyin hamiliyinə verilib. Nazir vurğulayıb ki, görüşün əsas məqsədi sərəncama əsasən verilən tapşırıqların icrasını davam etdirmək, tələbələrlə davamlı olaraq görüşlər keçirmək, mədəniyyət, incə sənət, musiqi sahəsində innovativ düşüncə tərzini dəstəkləməkdir. Diqqətə çatdırılıb ki, görülən işlər bundan sonra daha da intensivləşəcək. Hazırlanan tədbirlər planı, layihələr, ideyalar ali və orta ixtisas təhsili müəssisələri ilə razılaşdırılacaq, yaradıcı gənclərlə işlər davam etdiriləcəkdir. Hamilikdə olan ixtisaslar başda olmaqla universitetin hər bir yaradıcı gəncinə əhatə edən layihədə yaradıcı ideyaların qiymətləndiriləcəyi diqqətə çatdırılıb. Qeyd edilib ki, Naxçıvan Dövlət Universitetində, Naxçıvan Musiqi Kollecində aktyorluq ixtisası üzrə təhsil alan tələbələrə keçirilən ustad dərslərinin davam etdirilməsi, bu ixtisas üzrə təhsil alan tələbələrin qrafik üzrə Naxçıvan Dövlət Musiqili Dram Teatrı, Naxçıvan Kukla Teatrı, Naxçıvan Dövlət Uşaq Teatrında təcrübə məşğələlərdə iştirakı, tələbə aktyorların dünya görüşləri və kino aktyorluq üzrə biliklərinin genişləndirilməsi məqsədi ilə Naxçıvan Dövlət Film Fondunda filmlərə baxışlarının, müsabiqələrin keçirilməsi, tələbə teatr tamaşalarının, bir çox mövzulara həsr olunmuş sosial yönümlü video çarxlarının hazırlanması, kitabxanaslıq və informasiya ixtisasına təhsil alan tələbələrin Respublika Elmi Kitabxanasında, Uşaq Kitabxanasında təcrübə
əhəmiyyətli görüşlərin keçirilməsi, kitabxana işçilərinin tələblər ilə təcrübələrinin bölüşdürülməsi tədbirlər planının əsas təkib hissəsidir. Naxçıvan Müəllimlər İnstitutunun rektoru, tarix üzrə fəlsəfə doktoru Dosent İlbrus İsayev Naxçıvan Müəllimlər İnstitutunda kitabxanaçı kadrların hazırlanmasında yeni mərhələ. Startup Naxçıvanın faydaları adlı çıxışında startup hərəkatının artıq geniş fürsət aldığını, Ali Məclis sədrinin qeyd edilən keçirilmiş müşavirə haqqında geniş məlumat verib. Bildirilib ki, cəmiyyətin bütün sahələrində təhsil, səhiyyə, mədəniyyət sahəsində yaradılmış mükəmməl maddi-texniki baza cəmiyyətimizə hər sahəyə innovativ yanaşmağa mütləq sövq etməlidir. Rektor institutun kitabxanaçılıq və informasiya ixtisasının tələblərinin müxtəlif ölkələrdə mövcud olan kitabxanalarda peşəkar təcrübə keçdiklərini, mütəmadi olaraq oxunması zəruri olan kitablara daxil edilən kitabların müzakirəsinin artıq ənənə hal aldığını vurğulayıb. Qeyd edilib ki, Naxçıvan Müxtəlif Ölkəsi Ali Məclis sədrinin müvafiq sərəncamından irəli gələrək Naxçıvan Müəllimlər İnstitutunda innovasiya laboratoriyası yaradılıb. İnstitutda tələbələrin startapla bağlı biliklərinin formalaşması, biznes layihə və planların qurulması, bu layihələrin təqdimatı ilə bağlı maarifləndirici treninqlərin keçirilməsi bu laboratoriyanın iş prinsipinə daxildir. Diqqətə çatdırılıb ki, Naxçıvan Müəllimlər İnstitutunun internet saytında da startap layihələrin qəbulu ilə bağlı yaradılan ideya bankına innovativ pedaqoji layihələri olan istənilən şəxs müraciət edə bilər. Sonda sərəncamın icrası ilə bağlı təkliflər müzakirə edilib. Sədiyyət Əliyeva, Gülay Tahirli, Elvin İsmailov, UTV Xəbər. İnnovasiyalar və onların idarə edilməsi mövzusunda təlim keçirilib. Tədbiri giriş sözü Laçan Universitetinin rektoru, Azərbaycan Milli Elmlər Akademiyasının müxbir üzvü Salim Məhərrəmov müvafiq sərəncamın icrası istiqamətində universitetdə keçirilən tədbirlərin artıq ənənə hal aldığını vurğulayıb. Daşınmaz əmlak və torpaq məsələləri üzrə Dövlət Komitəsinin sədri Müslüm Cabayzadə, Naxçıvan Muxtar Respublikası Ali Məclisi sədrinin müvafiq sərəncamları ilə hamiliklə bağlı qarşıya qoyulmuş vəzifələrin icrası istiqamətində görülmüş işlərdən və qarşıda duran vəzifələrdən danışıb. Qeyd olunub ki, komitədə hər tədris ilinin əvvəlindən başlayaraq tələbələrə intensiv görüşlər keçirilib. Tədrisdə köməkli məqsədi ilə onlara dərs vəsaitləri, elektron dəstliklər, müxtəlif məzmunlu xəritə materialları təqdim olunub. Komitənin bazasında tələbələrin praktiki məşğələlər keçmələri təmin edilib, geodeziya ölçü avadanlıqlarından ilkin istifadə vərdişləri öyrədilib. Çöl şəraitində tələbələrin sınaq geodeziya ölçmələrində iştirakı təmin olunub. Yay tətili müddətində 3 tələbə 3 aylıq əmək müqaviləsi bağlanmaqla ödənişli işlərə cəlb olunub. Komitə sədri bildirib ki, müvafiq sərəncamla bağlı ideyadan başlanğıca devizi altında innovasiyaya və dayanıqlı inkişafa əsaslanan yaradıcı düşüncəni və elmi-texniki tərəqqini əks etdirən yeni layihələrin həyata keçirilməsi, hamiliyə verilən təhsil müəssisələri və hami təşkilatlar qarşısında əsas vəzifə kimi müəyyənləşdirilib. Qarşıya qoyulmuş vəzifələrin icrasının təmin edilməsi, təhsil müəssisələrinin komitənin hamiliyinə verilmiş ixtisasları ilə işin təşkili, yeni layihələrin həyata keçirilməsi məqsədi ilə komitədə ictimai əsaslarla fəaliyyət göstərən Tədris İnnovasiya Mərkəzi yaradılıb. Tələbələrlə əlaqələrin intensivliyini təmin etmək, yeni ideyaların formalaşdırılması, startapların yaradılması məqsədi ilə hər həftənin şənbə günü komitədə startap günü elan olunub. Vurğulanıb ki, Tədris İnnovasiya Mərkəzi hamiliyə verilən ixtisaslarda nəzəri və təcrübi məşğələlərin keçirilməsi, tələbələrlə işin təşkilini, layihələrin qəbulunu, ekspert qrupları yaratmaqla dəyərləndirilməsini və təqdimatların keçirilməsini təmin edəcək. Sonra komitə aparatının rəhbəri Nurlan Fətəliyev tərəfindən innovasiyalar və onların idarə edilməsi təlim keçirilib. Slayt vasitəsilə tələbələrə innovasiyalar, onların xüsusiyyətləri, təsnifatı, formalaşdırma mərhələləri, innovasiya üçün ilkin şərtlər, startaplar haqqında ətraflı məlumat verilib, tələbələri maraqlandıran suallar cavablandırılıb. Badəm Məmmədova, Nərmin Rəhimova, Talia Akverdi, UTV Xəbər. Naxçıvan Muxtar Respublikası Ekologiya və Təbii Sərvətlər Nazirliyinin əməkdaşları Naxçıvan Dövlət Universitetinin tələbələri ilə görüş keçirib. Tədbiri giriş sözü ilə açan universitetin rektoru, Azərbaycan Milli Elmlər Akademiyasının müxbir üzvü Salih Məhərrəmov qeyd edib ki, bu sərəncam bilikli və təcrübəli gənc kadrların hazırlanmasında böyük imkanlar yaradacaq. Vurğulanıb ki, layihələrin dəyərləndirilməsi üçün ekspert qrupu və ictimai əsaslarla fəaliyyət göstərən mərkəzlərin yaradılmasına başlanılıb və tələbələr tərəfindən təqdim olunan layihələrin qəbulu və təqdimatların keçirilməsi öhdəliyi bu mərkəzlər tərəfindən idarə olunur. Naxçıvan Muxtar Respublikası Ekologiya və Təbii Sərvətlər Naziri Mais
Əliyev ekologiya mühəndisliyi və geologiya mühəndisliyi ixtisası sahəsində təhsil alan tələbələrin hamiləyə götürülməsi və startap layihəsinin əhəmiyyətindən danışıb. Universitetin Melorasiya və Su Təsərrüfatı Tikintisi Mühəndisliyi kafedrasının müəllimi Leyla İbrahimova ekologiya ixtisasında tədris olunan fənlər mövzusunda çıxış edərək Memarlıq və Mühəndislik Fakültəsində bu sərəncamdan irəli gələn vəzifələrin icrası məqsədi ilə tədbirlər həyata keçirildiyini və müvafiq təşkilatların əməkdaşlarının mütəmadi olaraq fakültədə maarifləndirici treninqlər təşkil etdiyini bildirib. Diqqətə çatdırılıb ki, bunun nəticəsi olaraq ilk dəfə bu il fakültəmizdə 3 qrup öz startap layihələri ilə çıxış edib. Nazirliyin sektor müdürü Tural Əskərov yeni innovasiya və startap layihələri haqqında slayd vasitəsilə ətraflı məlumat verib. Nəzərə çatdırılıb ki, sözü gedən layihələrdə gənclərin intellektual və yaradıcı potensialının ideyalarının reallaşdırılması üçün dövlət dəstəyi mexanizmlərinin təkmilləşdirilməsi, onlara daha əlverişli şəraitin yaradılması, fəallığının artılması istiqamətində məqsədyönlü tədbirlər həyata keçiriləcəkdir. Sonda mövzu ətrafında müzakirələr aparılıb, tələbələrin sualları cavablandırılıb. Badə Məmmədova, İtibar Dərbəndəliyev, Talih Haqverdiyev, UTV Xəbər. Naxçıvan Dövlət Universitetində Nəsimi ili ilə bağlı təşkil edilən tədbirlər planına uyğun olaraq şairin qəzəllərindən ibarət şeir müsabiqəsi keçirilib. Tədbiri giriş sözü ilə açan Universitetin rektoru, Azərbaycan Milli Elmlər Akademiyası müxbir üzvü Salih Məhərrəmov, Prezident İlham Əliyevin 2019-cu ilin Azərbaycanda Nəsimi ili elan edilməsi haqqında imzaladığı sərəncamına diqqətə çatdırıb. Rektor çıxışında tələbələrə uğurlar arzulayıb. Sonra tələbələrin bədii qiraəti dinlənilib. 14 tələbənin iştirak etdiyi müsabiqədə 3000 süf heyəti olub. Müsabiqənin sonunda 1-ci yerə jurnalistika ixtisasının 1-ci kurs tələbəsi Qızbəsi Quliyeva layiq görülüb. Coğrafiya ixtisasının 2-ci kurs tələbəsi Aynur İbrahimova, 2-ci Müzeyşünaslıq ixtisasının 4-cü kurs tələbəsi Ülvi Əkbərov 3-cü yerə çıxıblar. Qeyd olunub ki, tələbələrə diplom və sertifikatlar təqdim olunacaq. Vaidə Məmmədova, Yunus Əlləfərdiyev, UTV Xəbər. Hörmətli tamaşaçılar, Universitet Televiziyasının xəbərlər proqramı başa çatdı. Xəbərlərimizi endu.edu.az saytına daxil olub, YouTube kanalımızdan izləyə bilərsiniz. Sağ olun, sağlıqla qalın.